birlikdə baxaq. 114 manat 64 qəpiyə Bravo'dan nə almaq olar? Başlayaq birinci elə bu kulyokdan başlayaq. Görək burada nə var. Hər şeyi endirimlə almışıq demək olar. Baxın, birə-bir sasika. Birini alınır, biri hədiyyə Çerkizova. Deyəsən 6 manat neçəsi qəpik idi, dəqiq yadımda deyil. Belə bir ananas götürdüm. Bunu mən çox sevirəm. Bir də Vagif. 2 manat 70 qəpiyə düşmüşdü təxmini fasol. Bundan da 2 dənə götürmüşəm. Keçən dəfə bu kalbasanı almışdım, çox bəyəndim. Ona görə təkrar aldım. Bilmirəm dəqiq bu idi yoxsa yox. Bu idi Zaur. Şimdi 3 tane de 7 manata. 7 manat elə endirimlə. Allah'ım. Amma dadı çox qəşəngdir də. Oy, belə eləyirəm ki, düşsün aşağı. Burada kofelər var, daha doğrusu cappuccinolar. Diş şotkası aldıq. İkisi 7 manata düşmüşdü. Colgate-indir. Azerçay. Hər dəfə soruşursunuz ki, hansı çaydan istifadə eləyirəm. Hal-hazırda Azerçay buket istifadə eləyirəm və ən sevdiyim budur da. Bundan sonra nə qədər çay almışam, heç birini bəyənməmişəm. Təzədən qayıdırıq həmişə Azerçaya. Kalbasa götürdü Zaur. Halal dad. Bilmirəm də. Birinci dəfə deyəsən bundan alırıq. Kalbasa, dürüm, manqal. Yəqin yaxşı olar. Jilet. Danon düşmüşdü endirimə. Sonra bandiyol aldım. İkincisidir bu. Endirim nə idi? Çox qalır xaladelnikdə. Düşündüm elə ikisini alım. Endirim düşmüşdü onsuz da. Sonra Hochland aldım. Pendir. Zaur özünə bir dənə Rexon aldı. 3 manat neçəsə qəpiyə düşmüşdü. Limon götürdük. Və keçək bura. Burada bir dənə səməni götürdük. Qiyməti 1 manat idi. Özü çox qəşəng, böyük, əla səməni idi. Bu kulyoklar da Bravo. Bravo'dan götürdüyümüz kulyoklar. Sonra deməli meyvə tərəvəz almağa getmişdim düzü. 1 manat 34 qəpiyə alma aldım. Bu indi bayrama görə stola qoymağa da özümüz yeməyəcəyik. Deməli banan. Yenə də alma. Fərqli almalar aldım. Çox almadım, 20. Sadəcə bəzək üçün də qəşəng görsənsin deyə 1 manat 91 qəpik. Sonra burada apelsin var 2 dənə. Burada isə mandarin var. Böyük, qəşəng, gözəl mandarin 3 manat 9 qəpik. Pomidor. Avokado 2 dənə. Sonra bu McDonald's'ın çekidir. Düşünməyin ki, bu ikinci çekdir. Bu McDonald's'ın çekidir. 27 manat 40 qəpik. Zaur özünə, kstati, başlıq aldı. Bunu da ayrı 59 manat. 59 manata aldı. Bravo'nun içində bir dükan var idi, oradan aldı. Sonra çörək götürdüm.